Değerli izleyicilerim, bugün size Mərdəkanda makaronlu deyilen yerde 4 sot torpağın içinde yerleşen 4 otaklı bu güzel evimizi size təqdim edirəm. Əzizlərim, həyatımızda gördüğünüz gibi 45 tonluq basensi, şəlaləsi, həyətdə yaşıllığı, əzizlərim, gördüyünüz kimi bu gözəl villamız həqiqətən də göz oxşayandır. Evin qabağında belə balkonu, yəni açıq eyvanda, üst açıq eyvanı da var. Bax, bu cür də cam balkonu. Əzizlərim, manqalisi. Hər cür şəraiti var. Buyurun əzizlərim, sizi villamızla tanış edeyim. Bura kuna studiyadır. Yer üstü poldu. Ümumi 160 kvadrat metrdir. Əzizlərim, evimizin də, torpağımızın da küçəsi var. 133 nömrəli məktəbin yaxınlığında yerləşir. Bura ailə yataq otağıdır. Ailə yataq otağının içində sanız yerimiz də var. Bura uşaq otağıdır. Əzizlərim, villamız bahalı materiallarla tikilib. Kim istəsə ikinci mərtəbəndə rahat inşa edə bilər. Çünki yuxarıda betonla, yəni patologda betonlandı. Rahat iki mərtəbə üçün, iki mərtəbə tikiliş üçün nəzərə tutulub. Bura sanuzel, duş kabinası da var. Burada yenə bir otağımız. Əzizlərim, ona da qeyd edim ki, evimiz əşyalı da verilə bilər. Onda qiymət dəyişimi olacaq. Qiyməti 260 min manatdır. Real alıcı ilə qiymətdə razılaşma evi yəz tərəfindən olacaq. Hər kim alsa Allah xeyir versin.